Mən xahiş edirəm ki, burada iştirak edən bu gözəl tədbirdə iştirak edənlərdən hamısından xahiş edirəm ki, xanımlar, xahiş edirəm buraya diqqətlə qulaq asın. Əvvəla bu tədbir münasibəti ilə bu gözəl bir tədbirdir. Məktəb bitirməyinizin 40 illiyidir. 40 il bundan əvvəl siz hər qızlarımız, yəni indiki xanımlar, balaca qızları idi. İndiki görkəmləri o vaxt yox idi. O vaxt tamamilə başqa bir gözəl görkəm var idi. O cümlədən bu ağa kişilər də burada əyləşib, onlar da cövən oğlanlar idilər. İndi bir-birimizi başqasından soruşmaq vasitəsilə tanıyırım. Çünki həyat 40 ildə sizdə fiziki cəhətdən çox böyük dəyişiklik yaradırdın. Üzlər qırışlanıb, saç ağarıb, ondan sonra nələr deyim, hər tür belə yenilik sizdə yaranıb. Ona görə də bu gözəl tədbiri təşkil edib. Bir-birinizi yada saldığınıza görə sizin hər birinizə möhkəm can sağlıqlar diləyirəm. Çox sağ ol. İnsan nə qədər ömrü üstündə sağlam olsa, o Allahın vergisi deməkdir. Adam adama deyir ki, Allah sənə 100 il ömür versin. Mən buna etiraz edirəm. Bu mənada ki, 100 il ömrü verib, bunu əlinin yorğan döşəkdə yatsızdıracaqsa, bu 100 ilə kimə lazımdır? Yan açılacaq. Soğuqdur, çox ağır. Evin xanımı başıma qaralayacaq. Ey bəcərliklər peydah olacaqdır. Bu əlinin sənin ömrümü cəhənnəmdə ki, əzabdan pis vəziyyətə salacaq. Ona görə də mən sizin hər birinizə sağlam həyat arzulayıram. Hər birinizə. Və xahiş edirəm ki, mən sizi bir 4-5 dəqiqədən artıq olmamaq şərtilə laf ucaq keçmiş aparırım. Bizim Arkutdakı evimiz hamınıza məlum olan idarənin, köhnə qalxoz idarəsinin yaxınlığındaydı. Qansalar. Kəndimizdən bir nəfər ali təhsilli adam yox idi. Afəyə, fəl. Bir-iki nəfər oxumuş var idi. İsmail müəllim idi. Mənşov Mikailin qardaşı İbrahim var idi. O idi. Bir də İrəcək müəllim idi. Onlar da hələ İrəcək oxuyurdu, o birləri müəllim idi. Bizim qonşuluqda Zahid müəllimin babası Cəbbar kişinin evində Rıza Mamidov adlı məktəbin direktoru yaşayırdı, masistan idi. Qılavın növünün qədim müəllim kimin müxarici evində bir müəllim yaşayırdı, Abbas Vəkilov, bu beləsi. O da mənə məlum deyil, hərdən idi, mənə ilə gəlir, çox da Yerevan tərəfdən idi. Həsən Gümşirov var idi, Məmşov, Məmşi evində yaşayırdı. Belə, arvadın adı, mən orada səhvi elədim. Mustafa Gündə yaşayan Şirinov var idi, arvadın adı Əsmət idi. Bu nəsə, qılanın növünün İsmailin evində yaşayırdı, bir müəllim yaşayırdı. Bunun da arvadı, Abbas Bəkilov arvadı qəmbəb idi. Yəni, bunları mən belə adımla, sanımla deyirəm ki, yadınızda olanlar varsa, kimin uşaqlıq illəri yada düşərsə, atası, anası danışıqsa, onlar durur. Baxırdım, bunların hamısı bu saydığım müəllimlər. Qəstün geyiniblər, ayaqlarında duflu var, başlarında gökka, qovablarında karstok gedirlər. Kənd cəmaatımız isə ayağında çarır. Yamalıqlı şal var. Dirsəyi yamaq buradan belə ayrı parçadan tikilmiş. Nə bilim, parçalardan tikilmiş. Biz köynəyi, arxalıq belə şeylə geyinir. Başdan quzu dərsindən tikilmiş müxtəlif formalı papaqlar. Mən o vaxtı o müəllimləri görür. O kəndçimizin o vəziyyətini görəndə
öz özümə hələ məktəbə getmirəm. 5-4-6 yaşım olan vaxtlarından danışırım. Dedim ki, mən oxuyum, müəllim olacam. Özüm özümə bir yol seçdim ki, mən oxuyum, müəllim olacam. Mən də onlar kimi qəstüyüm geyinəcəm, qəstok bağlayacam, belə deyim. Mən arzuma çatdım. Allah sizin hər arzularınıza çatdırsın. Bu bir. Özüm də müəllim olmaqla yanaşı hamıya dedim, yaxşılar edəcəm. Çalışacağım ki, hamıya yaxşılar edeyim. Heç kimə pislik eləməyəcəm. Və bu münasibətlə də öz işimə qoşaldım, texnikum qutardım, getdim. Gəldim tələdənlə kəndimizdə müəllim işlədim. Mənlə birinci sinifdə oxuyan uşaqlara, 6-cı sinifdə, 7-ci sinifdə mən müəllim oldum. Və onların hərəsinə bir neçə şillə də vururdum. Eləsi var idi, məndən bir qarışındıyım. Məndən bir qarışındıyım. Mən onun müəllimiydim. O zaman belə bir şey var idi. Elə şagird var idi, 2 il birinci sinifdə oxuya bilmirdi, 3 il ikinci sinifdə qalırdı. Ondan sonra 1 il, 2 il, 3-də, 4-də, 5-də qala-qala. İndi siz təsəvvür edin, mən 7 illiyi qutarıb getmişim, texnikonu qutarıb qayıdıb gəlib onlara müəllim olmuşam. İndi sayacaq, bu indi burdakıların çoxları onlardan. Qədim müəllimin atası Məmməd kişiyəm. İbrahim Ağabeyim. Məmməd. Mənim şagirdim onu. Xalı kişinin oğlu Tapdıq var idi. Tapdıq mənim şagirdim onu. Eldar müəllimin atası Xatalı müəllim. Mənim şagirdim onu. O dövrünün uşaqlarını dayan. Qonşumuz Zilfiqar var idi. Onun da bir epizodunu söyləyəcəm. O, məndən də bir qarışındırdı ona. Öldə 23 tarəq idi o. Gör, neçə il qalmışdı ki, mən 6-cı sinifdə ona dəstirmişəm. Mən şirrə vurmuşam. Mən şirrə vurmuşam. Təhsil qılmədiyinə. Bunu niyə deyirəm? Yenə deyirəm. Allah hamını arzusuna çatsın. Mən bütün arzularıma çatmışam. Ona görə də mən öz həyatımdan o qədər razıyam. Fəxr edirəm ki, mən Allah yanımda heç bir günah edəmişəm. Nə arzum olub, nə diləyim olub, hamısına belə səmimiyyətlə çata bilmişəm. Sağ ol, mənim. Bununla yanaşı olaraq kəndimizin rəhbərlərinin bir səhliyə haqqında sizin nəzərində çatdırmıyım. Deməli, o pəmbə kökəndə 7 kənd Qukayq rayonunda idi, 2 kənddə Sibdaq rayonunda. Bu qədər kənddə orta məktəb yox idi. Mən hələ mən danışıram, deməli 35-36-cı illərdən, 1900-dür. Rayondan gəlirlər ki, kim kəndi nəzərdə tuturlar ki, birində orta məktəb açıdan, ya Saralda, ya Açıqda. Açıqda açırlar bu mənada ki, gözəllərə də buraya gələ bilər, Hallavar kökəkliyi də buraya gələ bilər, Saral da yaxındır ki, Qursal da yaxın. Həm də dəmir yoluna yaxındır. Dəmir yol stansiyasına yaxın. Burada birinci nömrəli burada açmalıymış. 37-ci ildən də hamımızın bütün müəllim sən də biləcəm. 37-ci ildən də məktəbin ştambı, peçəti təsdiq olub orta məktəb. Amma getdilik gedir. Amma orta məktəb açmırlar. Getdilik gedir. Bu adamlar Sarala da gedirlər. Sarala gedəndə orada nə hörmət edirlər, necə hörmət edirlər, bu mənə məlum deyilir. Axırıcı Saralda açırdım. Saralda açırımdan sonra Saralın cəmatı oxuyur, tutaranı gedir ali məktəbə, girir, oxuyurlar, ortaq səs məktəblərində gəlirlər. Bizimkilər də yediyi tutarandan sonra mal otarmağa, nə bilim mən, nökəkçilik eləməyə başlayırlar. Belə bir bən. Mən düşündüm ki, mən bu gərək bu işin öhdəsinə varam. Texnikumu təqvəmiylə qutardım, gəldim. Birinci dəfə bizim Elman Şirin kəndində, Çinəvanda məlum oldum. Alif beləli başda, Alif dilin kəndində. Bəlkə çıxmış olarsam, Latmer var idi, Çolaq.
Nəzər Əli müəllim, Haq Nəzər müəllim, onun qardaşı Nəzər Əli Kərim, əmsoğlu. Orada birinci müəllim oldum. İlin sonunda mən tez buradan çıxdım, gəldim. Axı, öz kəndimizdə də məktəb var, özdə oxumuş belə bir çağatlı adamlar da yoxdur. Qıraq yerdən hansı gəlmədi. Öz kəndimizdə gəldim. Öz kəndimizdə də oxuduq, 44-cü ildə əsgər getdim. 45-ci ildə may ayında müharibə tutardı. Noyabr ayının 30-unda 44-cü ilin əsgər getdim. 1945-ci ilin noyabr ayının 30-unda dəyilib dirir. Əsgəriyədə qaldım. İndi niyəsi? Niyə o üçün müharibə tutardı? Məktəbdə müəllim deyilən şey yox idi. Stalin əmir verdi, müəllimləri vaxtından tez buraxdılar. Mən bu qərara düşərək tez gəldim. Gəldim, gələmədim, öz kəndimizdə müəllimliyə başladım. 46-cı ildə ali təhsil almaq üçün İrəvan şəhərində pedagoji universitetə girdik. 2 il orada oxuduq. Bu daşnaqlar o vaxtdan da çox qalar. O haqqında qıssədə də olsa deyə bilərəm. Yusuf müəllimin biri də gözəl bir kitabı var. Əgər imkanımız varsa tapın, oxuyun tarixi. Onda çox yaxşı daşnaqların fəaliyyəti işıqlandırılır. Deməli, burada başladım, 48 ildə bizi köçürdülər Azərbaycana. Gəldim, 2 ili də burada tutardım. Kəndə ilk ali təhsil diplomunu mən aparmışam. Şahidim budur yanımda. Şahidim budur. Birinci ali təhsilim. İndi orasını da deyim. Əgər o ilin yayında İrəcəm müəllim gün Bəxtiyar, İsmail bir də İrəcəm tutarmalı idi. Onlar tutarsaydı birinci, ikinci, üçüncü onlar olacaqdı. Dördüncüyə mən düşürdüm. Elə oldu ki, onlar kəsiliblər. Onlar kəsiləndən sonra mən birinci yerə çıxdım. Mən birinci yerə, mən əsas oxuydum, onlar qiyabım. Mən birinci diplom gətdim. Hə, qiyabı olublar. Allaha o qədər belə minnətdarlığımı bildirirəm ki, ayağım yüngül oldum, şəhərli oldum. Sayalı oldu. Gələ sayalı oldu. Bir buraya şapalar. Sayalı oldu qısa vaxt içərisində. Məktəb əsl məktəb yuvasına keçdi. Bəli, gələn kimi Allahlara getdim. Ali təhsili gələndə Allahlara getdiniz deyəsən. İndi bunlar aslında aram mən olmuşum. Kəndə gəldim deməmişəm. İlk çağlı təhsil diplomunu alan mən olmuşum. Allahlara getdiniz. Yox. Bu da qədər, bir üstünü də qutarəndə görəməli, öz kəndimdə yox, başqa bir üçün. Hələ bir dəyək. Ali təhsilli. Bir dəyək. Açıda gəlməməyin də səbəbi var. Aymam edin. O uzun çəkər, lazımdır. Orcu örgəli fırıldağa çağır, məni kəndə quraqdırmadılar. İlk gəlişimi. Öz qorunlar. Ona görə də, hələ də. Kəndimiz yetkinlik gedirdi. Hallabaqda isə orta məktəb var. Məcbur elədilər ki, sən ali təhsillisən, orta məktəbdə ali təhsillər dil ədəbiyyat müəllimi yoxdur. Sən getməlisən Hallabara. Mən getdim, ay baxın, Hallabardan Xamoy Cahandarın, Xamoy Hüseynin, bir də Lotus Kərəmin 4 il orada qaldım. O evlərdə yaşamışam, o adını çəkdiyim adamların evlərində yaşamışam. Orada da yenə mənim böyük fəaliyyətim oldu Hallalar cəmaatının inkişafında o dövrün uşaqlarının elmə maraq yaradılmasında yenə mənim fəaliyyətim orada da çox olubdu. Daha orasını danışmayam. Axırı ki, mən oradan da dəyişdilər Gözəl Dəriyə direktorluqdan da qayıtdım, gəldim Arçıdan. 1955-56-cı dərsində mən gəldim öz kəndimizə dərs müdürüm. Orta məktəb təzə açıldı. Söhbətim ondan qayət ki, 60-cı ildə isə İrəcəm müəllim getdi qalxoz sədəri. Mən dərsdə müdürüm keçdim onun yerinə. Bundan sonra məktəbdə intizamı tamamilə mən düşündüm ki, bu kəndi inkişaf etdirmək üçün yeganə yol bu kənddə elmi, elmi qüvvələri
səbəbli insanları yetirmək lazımdır. Hətta biz bir faktı da deyib ki, Mikail, oruç rəhmətə gedəndə qardaşı Mikaili gətirdilər yerinə. Mikail də özünü doğrulda bilmədi, o işləyib uzun müddət yaşaya bilmədi. Onu çıxardanda məni qalxoz sədri verməli, verdi cəmaat. Hamı Məhmet müəllim olsun. Mən 3 dəfə yerimdən qalxdım, darvadan cəmaata müraciət elədim. Ay cəmaat, mən xahiş edirəm ki, mən bir ədəbiyyat müəllimiyəm. Mən qalxoz sədri olub, nə qədər bu kəndi inkişaf elədirsəm bu dövlətin xeyrinə. Amma siz mənə icazə verin, mən məktəbdə fəaliyyət göstərim ki, sizin hər birinizə xeyir verim. Sizin hər birinizə xeyir verim. Bu, buna görə də cəmaat məni qəbul elədi. Üç dəfə çıxışdan sonra cəmaat məni qəbul elədi, mən kəndimizdə qaldım. Və məktəb direktoru olandan sonra qarşıma məqsəd qoydum ki, gələk məktəb məktəb olsun. Ona görə də dəmir intizam lazım idi. Bunu mən yenə də bildim, qısa vaxt içərisində. Və xoşbəxtliyim biri də budur ki, bax, o xoşbəxtliyi elədikdən sonra mən öz niyyətlərimə çatmağa başladım hər dəfə. Qısa vaxt içində bütün məktəbin məzunları pat-pat ali məktəblərə qəbul oldular. Öz yerli qadrlarımızdan ən seçmələri hamısı ağrı təhsil alıb qayıtdılar, gəldilər. Ant verirəm burada olan müəllim babaların hamısına. Zahid müəllimlə tutmuş, bax bu gəlgəmizdə oturam mən. Deyinən, ay müəllimlər, qoy kişi kimi desinlər. Birindən bir manat rüşvət almışam mən. Hamısı gəlir. Öz yerini tutub, öz hissəsini qazanır. Ana gözəl dərədə baxırdı, məktəb direktoru olan ki, boş yerə də məlum alır. O məlumlar da qulanır, saralda da bunları işləyir. Mən isə dedim, yox, mən bu xalqa xeyir yerməyə gəlmişəm. Pişlik eləməyə gəlməmişəm. Mən gələk eləyəm ki, doğrudan da öz fəaliyyətimi yarada bilər. Amma mən gələk eləyəm ki, Bir cədəkdə. Mən öz cümümlə, dəfələrlə yüzlükləri xərcləyib qərəbana getmişəm. Doğrudur. Bütünlə bal aparmışam. Hamı yerlər bilir ki, mənim qapımda 20-dən 25 yaşdan çox arı ailəsi var idi. Malım var idi, qoyunum var idi, həyat yanı bahçam var idi, kələm əhməyə yerim var idi və s. Onun hamısını mən bizim xalqımın xeyri işini uğrunda sərf eləyəmə heç belə əsirgəmirdim. Demirdim ki, niyə mən plan kəsək yaxşılıq eləmək üçün bu qazancımı çöllərə səpur. Amma mən aparırdım ki, kənd olsun. Bütün qullarla yanaş olaraq çox sağ ol. Məktəb idi. 27-ci ildə tikilmişdi binası. Bu bina əvvəlcə 3 otaqlı olub. Sonra böyük otağın ortasından tarifi ilə kəsib üç eləmişdilər. O baldan tarifi köylə. Qədim müəllim tarifi. Sonra remont hesabına 2 göz əhdəmişdilər. Onun daşı aidi ilə bunun alamal üçün. Sonra qəbristanlığa tərəf bir üzüm qol çəymişdilər. Onun da daşı bir ayrı cür. Əşim, mən baxırdım ki, bu dözülməz vəziyyət. Balaca-balaca otaqlar gələncə, yadınıza gələr oxuduğumuz sürüb. Köhnə məktəbi, köhnə məktəbi. Mümkün böyük. Bir gün, xayiş edirəm, diqqətlə, ən maraqlı yeri buradır. Mənim şöbəsindən zəng vurdular ki, avqust ayının 28-də müəllimlər konfransıdır, bütün müəllimlərin hamısı gəlməlidir, Maarif nəzirinin özü gələcək konfransı. Mən də müəllimləri yığdım, apardım, amma çünki çək gəlibdir. Burada fəaliyyət göstərmək lazım. Axırı ki,
Mənim şöhətlərisi dedi ki, konferansdan sonra direktorların ayrılıqda yığıncağı olacaqlar. Mən özümü saxladım. Özümü saxladım. Ay, Şakir, bir dəqiqə. Mən özümü saxladım. Direktorları yığıncağında birinci katib oturub, nazir oturub, bir də məktəb direktorları. Buraya gələndə mən əlimi qaldırdım, çıxış elədim. Qısa da oraya elbəlgə danışıram. Dedim ki, bizim kənd, deməli, rayonumuzda cəmi 24 kənd var. Bunun 7-si Azərbaycanlı kəndidir. Amma bu 7 kəndin heç birində yeni tipli məktəb yoxdur. Qonşuluqda Bozatlar məktəbi var. Bu Bozatlar kəndi, cəmi cümlətəni bizim kəndin bircə rəyləti yekətlərdir. Orada iki mərtəbəli qəşək bir yeni tipli bina var. Qarşımızda Üzbəyir Makaraşın kəndi var. Bu kənd bizim kəndlə tən gəlir, bərabərdir. Amma orada orta məktəb var, bizim kənddə yoxdur. Təhsə bizim kənddə yoxdur, Havlabarda da yoxdur. Gözəl dələdə də yoxdur. O biri kəndlərin dadını kəymirəm, qalacaq bu ki sənədir. Bu nə dər olardı? Dəfələrlə hörmətli katibə müraciət edirəm, sağ olsun, özüm ona yağlayıram. Deyirəm ki, sağ olsun, hər dəfə məni çox səmimi qəbul edir. Məni qəbul edir, təhlimi eşidir, sözü məni dinlədikdən sonra məni həmişə deyir ki, hə, yaxşı. Bu il kiştirəcəm, sabah kiştirəcəm, belə deyir. Mən çox razı qalırdım bu adamı mənə göstərdiyi münasibətdən. Amma nə fayda ki, heç bir tikinti işləri getmir. Xahiş edirəm, hörmətli nazir, Açıq cəmaatı adından bir bizim kəndə gələsən. Bizim məktəb binasının xarici görkəmi ilə qalxozun termasına baxasın. Görəsən, hansı məktəb oxşuyur? Ferma mı məktəb binası olmalıdır, yoxsa məktəbin öz binası mı? O, bir cəzimlə gedin. İndi yalıyır. Bağcam çörsün, cənabıra bura, dəs mühim, sən rübbəyə cək yuxum ben. Yəni, 15-20 dəqiqəyə sizin kətdəyəm. Sabah saat 4-15 dəqiqə. Dediyi vaxta da gəldi. Dediyi vaxta da gəldi. Mən ona görə, ona təmən Məhsin müəllimi, dərs müdürü kimi, Qurbanov müəllimi çağırdım, valideynlər şurasını tədri kimi. Bir də özüm məktəbdə oldu, çünki bizdə ki, hələ məktəb başlamamışdır. Nazir gəldi. Nazir gəldi, görüşdük. Təqdim elədim mən ki, bu dərsə müdürüdür, bu da valideynlər şurasını sərdirdir ki, mən də mənəm. Ona təndir, rəhmətli məsim qaldı, öyrətmişəm. Dedi ki, hörmətli nazir, xayək edirəm ki, bizim sinif otaqlarına baxaq. Deməli, o Qəbistanlıq tərəfi, baş tərəfi müəllimlər otaqıydı, onun da qulağında mənim qapı getirdim. Oradan çıxdıq, birinci ölə, nərdivənə çıxandə ben gözədə. Bir beləncə bir otaq. İki sıra düzülüb, aradan keçmədim. Buna baxdım. Onun o biri tərəfində də oru çıxdı. Bu xırda məktəb, xırda otaqları görəndə Məhsin Məllim apardı ki, o birilərini də gördüm, dedi, teyda. Barca. Üzünü çevirdi katibə, ikinci katib gəlir. Dedi ki, Vaqvanit sabahdan. İnternet şəkil, şinəralitini istisim edir. Yəni, internet binasının ikincisinə başlayırsınız. Remonta harfin, remont hesabına. O dedi, şahlar. Qaldı ki, məhləb binasının ikincisi ki, simeta hazırlamaq lazımdır. Bu, dərs illərinin sonundan başlayacaq, gələcək dərs illərində bitiləcək. Mən erməni dursa, o, bizim mənim bu təhlimi qəbul edildi, sabahdan internet binası tikildi, onu da biz, güya ki, kənardan gələn, alim kimi, kənar kəntərdən gələnlərin yaşaması üçün idi o internet. Amma biz onu sinif otaq elədik. Türkman Meydan Rəsəm Vəliyəmindəki yolun qədərindəki bir mərtəbədir.
Ondan sonra ben 3 mərtəbəli və yeni məktəblə çıxdım. Sibad orada da var, hər ikisi, hər ikisi. İki şey, hələ, iki şey deyil. Ayrı sağlam. Qulaq asın uşaq. Həmən o günü əvvəlcə müəllimlər konferansı keçirildi. Sonra bunlar qaldı, direktorlar ki, nazirlə görüşüb, söhbət eləyəcək. Orada müəllimlər konferansında da çıxış elədi Məhəmməd müəllim. Dedi, hər sinifə 35-40 nəfər qəbul edir. Dar sinifdir. Artıq 7-ci, 6-cı, 8-ci sinifə çatırlar. Uşaqlar bir-birinə sığışmır. 6-7 uşaq dedi bir partada yerləşmir. Yaxsı ev və dərs eşidir dedi. Belə haqqəsəm orma. Baxdım orada erməni müəllimlər deyir ki, sən türkün şeytanlığına bax. Güvə bu yalan danışır. Bu hadisədə mən yalan. Məktəb binasının ikincisinə nail oldu. Ondan sonra məktəbin oldu əsli məktəb. Açıma deyim, Azərbaycanın, Azərbaycanın özünün Kirovabad şəhərindən Selimxan kişinin yerinə qızını gətirmiş bizim məktəbə. Marmaylı rayonundan Qaçadan, sonra da Qasımlı Ulaşlı kəndindən, sonra Sərhəddəki Sadaqlı kəndindən Məsim müəllimin qohumlu qadını girdilər, gətdilər bütün məktəbə. Şeyləmanın özündən, Sibdək rəqondan, Sarağın özündən əli öz oğulunu qətdi bütün məktəbə. Çünki Gözəldərədən, o Karinodan, Stefanovandan, dənə başını dağıdım. Bax, buralardan hamısı Arçıq məktəbi oldu, universitet. Akademiya. Bu universitetdə çox gözəl vaxt verəncə yeni öpməkdən bütün qalitəsindən Qaban bu gün Zahid müəllimdən başlamış belə adamlar yetişdi ki burada sayılıb seçilən öz ixtisasının yerə necə lazımdır dərindən bilən bir çox müəllimlər ordusu var idi. Bütün bunlar Akçut məktəbini qaldırdı ayağa. Bu, mənim hünərim deyil. Bu kollektivlə bilirikdə mənim hünərim. Mənim hünərim burada təşkilatçılığım deyil. Qaldı ki, indi mən bir söz deyim. Xanımlar, deyəsən, diqqətləriniz məndə deyil. Siz məni maraqlandırmıyor, deyən mənim söhbətim sizə. Elə hal olub ki, Qurbaşadan oxuyan uşaqların elə tək də olar ki, bu kirlədən keçməmiş olan. Bu kirlədən. Bunu vururdum ki, oxuyun. Mən o vaxt sizin bax, bugünkü vəziyyətinizi görürdüm. Mən bilirdim ki, bax, yaxşı oxusalar, bunlardan alimlər yetişəcək. Təxir edirəm, Arçut kəndindən 12 bu saat alim var, elmləri doktorun, elmləri məmuzətləri. O yerdə burada mübayəmə əksəldim, hörqətli qadiyyə etmişsin. Hüsnə, 17 döndü. 17-17. Gözümüzün qabağında. Bunun dördü təkcə Laiştar tayfasından. Öz oğlun bir, əlim əllimin qızı iki. Qardaşım Hümmətin oğlu 3, Ziyəddin oğlu da 4. Bu 4-ü təmiz bizim ailədən idi. O birilərinin, qadın Qadiyyə Qüsumun oğlu Abzəl, bacımın nəvəsidir. Mübarizin oğlu Hafiz, bacımın nəvəsidir. Yəni, bunları deməkdə məqsədim odur ki, bunların şüksün getirməsində də mənim fəaliyyəsim var. Niyə? Gəlirəm xanımlar tərəfə. O zaman eşidin. Eşidin, bir dədək. Bu sizə lazım olan şeydir, onu çap deyirəm. Mən bilirəm, sizə deyiləm ki, bilərsiniz. Diqqətlə qulaq asın. Mən ələr xüsus bu xanımların oxumasına daha çox çağırsın. O zaman
Tutunun heç bir istəmirdi ki, qız gözündən kağara çıxsın. Yəni, qonşu kəndə də getməsin. Təhkə aylərlə mənə Alxan Kirvənin evinə gedib gəldim, getdim, gəldim, təbliğat apardım ki, Zəkiyə qutarır 11-ci sinifdə, 10-cu sinifdə. Bunu göndərək. Axıra buna nail oldum. Zəkiyənin gəlməsi ilə onlar da Azərbaycan kəndini olana Arşuddan qızlar ali məktəbə gəldilər. Qurbanova Fatma onun bacısı. Əliyev Gülşən Məhəmməd müəllimin qızı. Əliyev Yəsəmən. Ondan sonra Həsənova Tamara onun bacısı. Sarının qızları. İsmail müəllimin qızları, Məhərrəm müəllimin qızı, Müsəl müəllimin qızları, bütün bunların hamısı oxumağa. Mən təhcən, kənd cəmatinə yox, müəllimlərə də təsir edir. Deyirdim, siz göndərin yəndə, kim göndərəcək? Sən göndər ki, o da sana baxsın göndər. Bax, belə. Mən bu naliyyətlərə belə çatmışam. Sizin xalqınıza, sizin ata-analarınıza bu xeyri vermişəm. Nə eləmişəm, o Allah bilir. Allah da ona görə mənə yaxşı baxır. O Allah, Allah sizin hamınızın üstünə baxır. Sizə çatdığım xeyri üçün nə varsa onun yerinə yetirsin. Bilmirsiniz, elə bilirsiniz, elə bilirsiniz. Bax, Arşud kəndindən general leytinant, onlarca polkovniklər, polkovnik leytinantlar, mayorlar yetişir. Sonra, Həsənoğlu Aslan İbrahimov, prokuraturada işləyir. Məhsin müəllimin oğlun, əflaqını bilirsiniz, o biri olanları da ondan. Hüsün müəllimin oğlu hazırda universitetin dekanıdır. Ali təhsillidir, profesordur, əməkdardır. Özü ali təhsillidir, profesor, müəllimlər doktordur, əməkdar müəllimdir. Neçə belətin deyim, sağımda, solumda, bax, bu oturanların hamısı, hamısı. Bəsiz, mənim yetirmələrim, hamısı mənim yetirmələrimdir, mənim ilhamlarım kimi, mənim gülşanlarım kimi, mən sizə öz evlatlarım qədər sevmişəm. Bax, bu neymət haqqı, bu neymət haqqı, bax bu, Qurandır, bu Quran haqqı mən. Bizim məktəbin məzunları ali məktəbə qəbul olub sayını bilirdim ki, 10, 12, 13, 9, bu qədər uşaq qəbul olub, toysuz, düdüksüz evimdə oynayırdım. İnanırsın, bax bu köreyə, öz evimdə oynayırdım. Sevinirdim ki, nə yaxşı bu cəmaatın belə. İndi qaldı başqa bir tərəf. Bax, orada oturan mal kişi, evdəsin. Bəli, incə bircə dəqiqə. Böyründə oturan sədin. Bu adamların mexanizasiya müəllimləri, məktəbimizi. Kənddə sərbət texnikumuna məcburi göndərmiş. Bunlarla yanaşı olaraq, dədi, qədimi, şərif kişinin oğlu. Ondan sonra, Yusuf Hüseyin, Hətəm kişinin oğlu. Bunların hamısını mən məcburi göndərmişəm, gedib telefonun ixtisas olmasa, çox da mexanizasiyanı bilirsən. Çox da mexanizasiyanı bilirsən. Amma gələ sənin ixtisası olsun, sənətin olsun. Bu adamların geçmir, bunları gelir. Bununla yani yekunlaşdırıram. Mən bir belə xüsusiyyətim var. Bugün deyirdim, istirahat müəllim. Müminə üçün deyilə, belə deyilə, birdən dərdən belə yəqin dağıt məllimə doğrudan belə olur. Deyirdim ki, sabah sənin Quran sinifində dərdini eşidəməm. Zahid müəllim gedib ki, gün sabaha kimi yaxşı çalışıb gedir. Gedirdim dərsə, bax belə dərd eşidəm. Elə gedən, yaxşı. Dalçıdır. Növbəti dərsimə qəfrətən gedirdim. Qəfrətən gedirdim, baxırdım ki, həmən vəziyyət yoxdur, alınmadı. Zahid müəllim, niyə belədir, misal deyirəm? Başlayıb ki, bu belə oldu, deyirəm, saxla. Bu belə oldu, ödür bu mümkün. Dərsə mümkədən tadı qaçmaq, sənə mümkədən. Baxdım,
Mən heç axıl olmamışam. Heç axıl olmamışam. Mən yarım var idi, məktəb gözləyirəm. Bu mən, bunu kəltiyom, məni İlhamdan qabaqçı bir qarab var. Bu gəlib yerləşmişdir. Mən istəsəm bir bəhanə ilə bunu sıçdırə də bilər. Hep belə bir bəhanə çərdə də bilər. Amma yox, oğluna dedim, sən öz ötərədə istəyirəm. Öz oğlumla mən bu adamı yani buna çarlık vermedim. Öz oğlum buyurun, bu gözünün şahlarının kapını kodur. Mellim olanda da duyurum. Mellim olanda da duyurum. Bütün bu yarışan seni değilim ona göre ki. Siz bilirsiniz, çalışın. Elimizden gelen yakışıklığı elimize, obamıza kömek. Gel, bütün mellim beyaz çalıştı. Kendimizin selamat kürtümünde benim hizmetim. Kendini abartmasında benim hizmetim. Bir maddeni de denesin ne de anlayacağım. Ah, ben muhtarım. Sözler her gün kadro var. Ama Ermeniler taşınak içelerinden el çaymadı. Qarxoz safoda dönəmdə müddət yazarsan, gerib çantır qalanı gəlir, birini gətdilər, safoda deyib durur. Daha gətdilər, buna da səssən bir eləmək. Amma mən gecəykən Hayda Məhməd və bir neçələri getdi firmada işləyən sağıcı qadınları gördə, sabah işə çıxmıyım. İşə çıxmıyım, inək sərələ getmir ama. Bunu bizim öz yedi adını çəkmirəm, Allah ilə hizmet edəcəm, əli başaqlar. Bizim müəllimlərdən biri yedi santim üçə çatdırmış hesab olun direktoruna. O da məndən çəkirdi ki, niyə mənim gəlişimə səni eytirə deyir. Bundan sonra əli müəllim zararlı. Buna da gözlər, Azərbaycan var. Bu gözəndən sonra bir alim gətdilər. Buna da çıxış eləyənmədim. Çünki o alimdir, bizdə də hələ alim kəftə səhvət çıxıyor. Axırı ki, Atopiyan yerdə çıxmaq olanda bir dənə sərtistiyan familiyanı bir erməni gənə gətirmək istəyir. Burada mən böyük fəaliyyətə girişdim. Fark verildim yanında, açıq çıxışım dedim ki, yerdə qatırırlar ona, onlar niyə bunları başqalarını gətirirdiniz? Onlar da deyir, biz nəyə lazımız da, biz oxumağımız bizim nəyimizə lazım. Buna görə də gəldi, çatdı qoyun. Məhəmmədin qəsbələr qatırdı, çox onu qəsbələr. O da bu xoşbəqətdən işini qatırdı. Bütün bunların hamısını mən deyirəm ki, siz bilin, mən bugün varam. Yaşlı adamım, Allah sizi sağlasın, Allah sizin hanınızda elə mən yaşa çatdırsın, məndən də çox yaşayın. Ama sağlam həyatın üstündə yaşayın. Həsli, yaşlı çoxluğu lazım deyil, sağlam həyat lazım.